Aynı mesaj çizicini çönlü yazıldım mı bankamata? Mesaj yazdım, gönderdim. Aynı 29'u çağırdılar. 27'e yazdım, 28'i çağırdılar. 28'i çağırdılar, Buna çönüllü 29'u... müracaat etmiştin, 28'i çağırdılar. 28'i çağırdılar, 29'da yola düştük. Harda, yani... Ağcabədi'de cəmləşmə oldu. Ağcabədi'den gönderildi Füzuli'de, Füzuli rayonunun. Oradız qəsəbəsində, cəmləşmə rayonuna cəmləşdik. Oradan döyüşürük. Ve ilk dövüşü buna vaxt olmuştu. İlk döyüşümüz oktyabrın səhv etmirəmsə dəqiq yadımda deyil, biraz problemlerim var. Bəs yaralandığım gün? Yaralandığım gün səhər tezdən idi. Yadımda deyil, səhər tezdən. Ayın 8-ci səhər tezdən. Ayın 8-ci səhər tezdən idi. Artillery ateşi oldu. Bizi görmüşdülər. Aşağı çıkmıştık. Artillery ateşi nəticəsində yanımda bir neçə hərbiçilər, yoldaşlarım yaralandı, ağır yaralananlar oldu, şəhid olanlar oldu. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bütün yaralılara Allah şəfasını versin inşallah. Qalan döyüşlərimizə də Allah can sağlığı versin. Bəs ilk tibbi yardım nə vaxt olundu sənə? İlk tibbi yardım, vəziyyət biraz pis yerdə idi. Çıxa bilmirdim. Oradan çıxa bilmirdik, qalmışdıq orada. Yəni, nə arxaya çıxa bilirdik, nə bir şey, nə yəni qalmışdıq əli alın. Bir şey, orada yoldaşlarımız dəstək oldular, ateş dəstək qrupu. Düşməni biraz susturdular. Susturulandan sonra, bir müddət keçəndən sonra, haradasa təxminən 2 saat. 2 saat yaralı qaldım. 2-3 saat. Bəlkə də çox olardı. Yadımda deyil, tam yadımda deyil. Çünki onun dışı huşum özümdə deyil. OAZ var idi. OAZ markalı maşını idi. O masitəsindən çıxartdılar. Aparıldım Füzuli rayon Horadiz qəsəbəsində ambulanslara təhvil verdilər. Ambulansdan çatdırdılar Füzuli rayonunda. Əhməd bəydə hospital. Əhməd bəydə kəndində hospital, Erləşən hospital, mərkəzi hospital. Biz indi həmin görüntüləri yaymırıq, yəni bizdə olan ilkin o yaraların görüntüsü var, yəni tamamilə bərbad vəziyyətdə. Yəni vəziyyət necə idi, ilkin olaraq sənə nə demişdilər? İlkin diaqnoz amputasiya, ayağın amputasiya olması, sol ayağın amputasiya olması. Sağ olsun, oradan göndərdilər, Əhməd bəydən göndərdilər, Yevlax hospitalına. Sağ olsun orada həkimlər çox. Çox cəhd göstərdilər. Ondan sonra ayağım bərpa olundu. Sümüklər bitişibdir bunlar? Xeyr, xeyr. Hal-hazırda sümüklər bitişməyib. Ayağımda İlizarov aparat quraşdırılmışdı. Birinci əməliyyatım uzun çəkdi. Çox uzun çəkdi. Orada çünki biraz sinirdə zədələnmişdi ayağımda. Sinir zədəsi almışdım. Hal-hazırda ayağımda hissiyyat yoxdur. Sol ayağımda dizdən aşağı topuğa qədər. İlizarov aparatından quraşdırdım. Sinir zədəsi aldığıma görə hissiyyatı yoxdur orada. Sonra müalicə hələ davam etdi? Yevlax hospitalından göndərildim Bakıya. Bakıda hospitalların birində. Ad çəkmək istəmirəm. Həmin hospitalda termik zədə var idi məndə. İki dəfə də əməliyyat olundum orada. İki əməliyyatımın ikisi də uğurlu oldu. Ümumiyyətlə, neçə əməliyyat olunur? Ümumi 5 əməliyyat. Üçü Yevlax, Yevlax həstəxanasında, ikisi Bakıda. Sən hər iki ayağında, o buraya da təkir zədədəcəkdir. Sağ ayağımda, sol ayağıma nisbətən yüngül, sol ayağım daha ağır idi. Hər iki ayağımda açıq yaralar var, termik zədələr. Termik zədə var idi ayağımda. Sadəcə sağ ayağımda sınıq bir olaraq. Yəni, termik zədə bunu sadə dildə deyəcəyəm. Mən də hərbçiyəm, bilirəm, yəni artilleristəm. Minamiyyot, yəni minatandan olan zərbədə yanıq olur. Bəli, bəli, yanıq və qəlpə ət aparmışdı ayağımdan. Sümüklər açıqda qalmışdı. Onu bağlaya bilmirdik. O termiki həkimlərin sayəsində sümüğün üstünə ətləri köçürüldü. İndi düzü tam bitişməyib yaraların. 3 həftə vaxt lazımdır. İndi şərait necədir? Mən bildiyimə görə, mən sizin evdə olmuşam, rəhmətli atıldan tanıyırdım, kirayə qaldığınız yer. İndi
həmin yerə gəlməyibsən. Sən bildiyim kimi qohumlarının evindədir. Nə səbəb oldu ki, bura qohumlarının evində gəlmək? Evdə bağlı şəraitlə bağlı biraz. Bəli, hörmətli izləyicilər, onu demək istəyirəm ki, yəni onların qaldığı yataqxanadır. Yəni, lazım olsa oranı da çəkib göstərək. Yataqxanadır, köhnə fəhlə yataqxanasıdır. Yəni, yuxarı mərtəbədir. Yəni, ora düşüb çıxmaq, hətta yaşamaq bir otaqlıdır. Hər şey evin içindədir, sonradan konstruksiya olunur. Ona görə hal-hazırda xalasının evində müalicə olunur, burada yaşayır. Cahit, biz burada təsadüfən sənin döyüşçü yoldaşını da gördük. Qardaş, buyur burada. Sən də bu haqda danışardın. Nə vaxtdan bildiyinizi tanımışsınız. Özünü təqdim et. Mən Müştov Həsən Qəhrəmanoğlu. İmişli bankomatına yola düşdü ayın 29-u qardaşla. Getdi Ağcabəddə yerləşən cəmləşmə məkanı Ağcabəddə bir qadıya. Ayın 3-ü döyüşə girdik. Ayın üçü döyüşə girəndə Füzuli istiqamətinə getdik. Cəbrayıl Qubadlının bir kəndini keçəndən sonra ondan sonra vaxtı qızğın döyüş başladı. Sonra Qubadlıya rayona girəndə düşmənlə üzbəz gəldi gecə. Çox yaxınlayın. Yəni artıq onda siz cahitlə ayrılmışdınız. Orada ayrılmışdıq bəli. Ayrılmışdıq. Üzbəz gəldik. Səndə də yəni? Məndə hamısı güllə yarası. Qulağımda, çiyində, ciyər tərəfdə, bir də buzumda, qıçımda. Aynen. Yəni, orada tuşum itirdim. Uşaqlar sağ olsunlar, qardaşlar kömək elədi oradan. Köməli çıxardı. Oradan gətdilər Füzuliyə, Səhra Qospitalına. Yəni, oradan da yaralarımı tikib göndərilər Yevlax. Yevlaxda da müalicəni davam etdirdim. Məsələn, Yevlaxda da bir, orada Yevlaxda rastlaşdı. Yevlaxda da, yenə rastlaşdı. Orada da bir qaldı. Prosto məndən sonra məndən tez getdi. Papanın əməliyyatı üçün məndən tez getdi. Məndən tez getməyidim. Təcrü əməliyyat olunmalıydım. Onda ayrıldı. Sadəcə orada bəzi aparatlar var ki, o xəstəxanada yox idi, o da Bakıda var idi. Onun üçün mən göndərdim Bakıya. Cahil bir sözlə deyirəm. Sən hərbi xidmətdə 2000, səhv etməzəmsə, 2017-ci ildə olmuşsan hərbi xidmətdə. Onda vəzifən nə idi? Yəni, indiki vəzifən nə idi? 2017-ci ildə Canaboyda bir hərbi hissədə ixtisas olaraq, kəşfiyyat ixtisası üzrə ixtisaslaşmışam. Ondan sonra göndərildim Yevlaxda bir hərbi hissəyə. Ad seçməyirsən, en sadə hərbi hissə. Aydındır, yəni əvvəl sən kəşfiyyatçı olmuşsan. Yəni indi də kəşfiyyatçı kimi davam edirdi, ya atıcı kimi? Atıcı ştatqasındaydıq. Vakansiyamız atıcı vakansiyasındaydı, amma yəni döyüşçü kimi, kəşfiyyatçı kimi döyüşdük. Necə baxırsan, kiməsə sözün, xüsusi salam, yəni bilirəm, məsələn, hamı döyüşçü yoldaşlarına buradan, yəni çox uzun bir-birinizlə əlaqəniz yoxdur. Bəlkə məsələn, kimsə görə, ən çox kimi görmək istərdiniz, kimin arzusundaydınız döyüşçü yoldaşlarınızdan? Ad seçmək istəmirəm döyüşçü yoldaşlarımın. Adını seçməyə orada döyüşlədilər, orada hal-hazır. Yəni döyüş bitibdi, amma orada indi hal-hazırda oradadılar. Yəni istəmirəm onların adını seçim aşağıya çıxmaq, yəni istəmirəm. Amma onlar məni tanıyırlar. Məni tanıyırlar, bilirlər hamısı. Onlara buradan öz salamlarımı çatdırıram. Nəinki bütün, onlara, bütün Azərbaycan ordusuna. Rəşadətli ordumuza, hər kəsə salamlarımı çatdırıram. Şəhidlər, o şəhidlərin qanı bahasına torbaqlar alındı. Onların nasıl biz bağışlasın. Bütün yaralı qardaşlara, bütün yaralı əsgərlərimizə Allah şəfa versin. Döyüşən yoldaşlarımıza da Allah can sağlığı versin.